Bugündən etibarən 3 gün Gəncədə 2-ci beynəlxalq kitab sərgisi olacaq. Sərginin ilk günü şəhər sakinləri və qonaqlar tərəfindən maraqla qarşılanıb. Gəncədə 2-ci beynəlxalq kitab sərgisi baş tutur. Sərgi Gəncə Şəhər İcra Hakimiyyətinin, Azərbaycan Mədəniyyət Nazirliyinin, Gəncə Regional Mədəniyyət İdarəsinin, eyni zamanda Azərbaycan Nəşriyyatları Asosiasiyasının təşkilatçılığındandır. Bugün çox gözəl bir gündür. Necə deyərlər, kitab bayramımız mübarək olsun. Uzun illər idi ki, Gəncədə biz belə bir tədbirlərə həsrət qalmışdıq. Yəni, çox sərgilər keçirilirdi, amma kitab sərgisi keçirilmirdi. Artıq bu ikinci kitab sərgisidir, keçən ilə kitab sərgisi keçirildi. Bir oxucu olaraq, bir alıcı olaraq mən bundan çox razıyam. Yəqin ki, sabahki günlərdə daha çox endirimlər olacaq. Hələ baxıram, hələ heç bir kitab almamışam, amma inşallah mütləq alacam. Onun üçün də bugün baxıb analiz edirik qiymətləri və münasib qiymətlər var. Adi vaxtlardan ilkilərdə endirimlər çox olur. Ümumiyyətlə, Gəncəmizdə Beynəlxalq Kitab Sərgisinin ikinci ilin olması çox sevindirici haldır. Həm qiymətlər həddindən artıq çox uyğundur, 40-50 hətta 60%-ə qədər endirimlər olur. Həm istədiyimiz kitabı bəzən burada tapa bilmirik, düzdür, kitab mağazaları var, ancaq əldə edə bilmirik, bitir və yaxud da sifarişlə gec gəlir və yaxud da necəsə. İstədiyimiz çox kitabı əldə edə bilirik. Həm özümüz üçün də xoşdur, cəmiyyət üçün də ailələrimizi də gətiririk, övladlarımız ən azından kitabımızı görürlər. Kitablarımız 20%-dən 60%-ə qədər endirimlərimiz var. 5000-ə yaxın kitab çeşidi ilə qonaqlara təqdim edirik kitablarımızı. Böyük kütləni gözləyirik, sərgimiz 3 gün davam edir, bütün hər kəsi gözləyirik. 11-13 noyabr tarixlərini əhatə edən sərgidə yazıçıların sakinlərlə görüşləri də nəzərdə tutulur. Eyni zamanda milli ruhda musiqilər iştirakçıların və qonaqların zövqünə oxşuyur. Məqsədimiz əslində kitab ilə oxucuları daha tez tanış eləmək, daha yaxından təmasını təşkil eləməkdir. Azərbaycan Nəşriyyatlar Asosiasiyası İctimai Birliyinin bir layihəsi var, bölgələrimizə kitabla gedirik ki, məqsəd bildiyiniz kimi adətən sərgilər, ümumiyyətlə kitab tanıtımları daha çox paytaxtda olur, başımızda olur. Bölgələrimiz etiraf eləyək ki, bu prosesdən çox kənarda qalıb. Bu baxımdan biz anaib olaraq qərar almışıq ki, ildə bir neçə dəfə müxtəlif şəhər, rayon, bölgələrimizdə bu sərgiləri təşkil edək. Bizdə öz ədəbiyyatımız var, öz nəşriyyatlarımız var, hansı ki qeyd dəftərlərimiz var, özümüzün buraxdığı kitablarımız var. Burada əsasən fərdi inkişaf kitablardır, kraft dəftərlərimizdir, məşhur şəxsiyyətləri, məsələn, Əhməd Cavad var, Məhməd Əmin Rəsulzadə var, sonra Üzeyir Hacıbəyovun kraft dəftərləri var və bu cür dəftərlərimiz var. Burada olmaqdan, Gəncədə olmaqdan çox şadıq. Bundan ikinci dəfə də keçirilir burada və ümid edirəm ki, bu bizim birinci günümüzdür və sona qədər çox maraqlı və yaxşı bir tədbir olar bizim üçün. Gəncə şairlər yurdudur, tarixi bizim qəhrəmanlar yurdudur və inanırıq ki, keçən ilə nisbətən bu ildə mütləq oxucular artacaq və bugünkü sərgiyə gələnlər, keçənki sərgiyə gələnlər qat-qat çox olacaq. Bütün nəşriyyatlar, 20 yaxın nəşriyyat qatılıb bu sərgiyə və 30%-dən 70%-ə kimi kitablara endirimlər var. Gün ərzində cəmi 6 dəqiqə kitab oxumaq stresi 3 dəfəyə qədər azaldır. Kitab ən gözəl antidepresant, ən yaxşı məşğuliyyətdir. Kitab sərgilərimiz bol olsun. Nərgiz Əhməd qızı, Elçin Rəhimoğlu, Gəncə.